indiki dəvətçilərdə yol verilən ən böyük naqisliklərdən biri yumuşaqlıq məqamında yumuşaq olmamaları. Yəni, yumuşaqlıq məqamında şiddətli görsədirlər. Həmçinin əksi, şiddətli məqamında yumuşaqlıq edirlər. Bu, yol verilən ən böyük naqisliklərdəndir. Halbuki bizim şəriətimiz, İslam dini, yumuşaqlıq məqamında yumuşaq olmağı və şiddət məqamında şiddətli olmağı əmr edib. Və dəvətçi bunu ayırt edə bilmirsə, bu ikisini, bu iki məsələni qarışdırırsa, deməli, o dəvəti korlayacaq. Yəni, onun dəvəti hikmətsiz alınacaq. Ona görə Şeyx İbn Baz Rahimahullah deyirdi ki, bu iki məsələni qarışdırmaq olmaz. Bu məsələdə səhlənkarlıq etmək olmaz. Yəni, sən şiddətli məqamda, şiddət məqamında yumuşaqlıq etsən, artıq korlayacaqsan. Və həmçinin yumuşaqlıq məqamında şiddət göstərsən, artıq korlayacaqsan. Halbuki, yəni insan, dəvətçi xüsusən bilməlidir ki, şəriətimiz bizə yumuşaqlıq məqamında yumuşaq olmağı və şiddət məqamında şiddətli olmağı əmr edib. Və bu məsələyə diqqət etmək lazımdır.